uşaq futbolunda böyük əməyi olubdur. Gəncə futbolunda futbolçuların yetişməyində böyük əməyi olubdur. Allah rəhmət eləsin. Gözəl insan olub. Çoxlu istedadlı futbolçular bəxş edib. Cəziyyəti böyükdür. Allah rəhmət eləsin, qəbri nur olsun. Şəhidlər xiyabanı ayağa qalxan elim Azadlıq yollarında hünər qeyrət eykəlim Şəhidlər xiyabanı canımızdan köçən can Şəhid verirsə demək yaşayır Azərbaycan Şəhidlər xiyabanı Ola sıratım müstakim iten azil el-azizir-rahim Milletin mehre mehkum düşünen beyinlerim